Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bir kardeş demeli bir yazı paylaşıp ve yazıda qeyd olunur ki, yani Şeyh Rabbi Hafizahullah demeli Mədinə şəhərindən, yani Ciddə şəhərindəki yani xəstəxanaların birinə köçürülüb və şeyxin halı hal-hazırda stabildir və şeyx yani dünyanın dört bir tərəfində olan əhl-i sünnəyə öz salamlarını çatdırır. Və xahiş edir ki, şeyxə dua olunsun, şeyx üçün dua etsinlər. Və biz də bir borc kimi bildik ki, bunu qardaşlara çatdıraq və şeyximiz üçün, şeyx Rabbi Həfiz Allah üçün hər bir qardaş və bacılar, yəni əhl-i sünnə sayılan, sələfi sayılan bacı və qardaşlar dua eləsinlər. Ola bilər kiminsə duası məqbul olar. Və inşallah ki, şeyxin vəziyyəti yəni stabilləşir, yəni necə ki, yazıda qeyd olunduğu kimi və inşallah dualarımızı unutmayaq. Həqiqətən də şeyx Rabbinin yəni, bu əsrdə əhl-i sünnə və sələf mənhəzinin qorunması üçün, yayılması üçün böyük əziyyətləri olub və şeyx demək olar ki, bu əsrdə bir çox insanlara gizli qalan bidətləri və bidətçiləri belə deyim, izhar edib, bildirib, insanları onların şərindən yayındırıb, şərindən qorunmasına səbəb olub və bu barədə şeyxin yəni, bir çox töhvələri var, şeyxin bir çox kitabları var. Xüsusən də bu məsələdə həqiqətən də şeyx demək olar ki, mütəxəssis yəni, kimi də sayılır. Və biz də bütün qardaşlardan rica edirik ki, yəni şeyx üçün yəni dua eləsinlər. Allah Subhanahu taala şeyximizə acil şəfa versin və tezliklə ümməti onun elindən, elmindən faydalanmağa nəsib eləsin.